Da isə 2027-ci il 11-ci siniflər üçün nəzərdə tutulmuş imtahan modelində ikinci readingin izahını verəcəm. Yenə oxuyacağım, əsas yerlərini altından xətt çəkəcəm. Daha sonra isə sualları müzakirə edək, təhlil edək daha doğrusu. Deməli, burada da 3 dənə qapalı test olacaqdır. Listeningdə olduğu kimi 4-cü sualımız da yenə də 4 sualdan ibarətdir və o da true-false şəklindədir. Baxaq görək. Around the world, students live in many different kinds of dormitories, but one of the most interesting is the Tietgen dormitory in Copenhagen, Denmark. Deməli, nə deyir? Deyir, bütün dünyada tələbələr necə yerlərdə yaşayırlar? Bir saniyə. Deməli, tələbələr müxtəlif növlərdə olan yataqxanalarda yaşayırlar. Müxtəlif növ yataqxanalarda yaşayırlar. Ancaq deyir, one of the most interesting qələmin rəngindəyik. One of the most interesting, ən maraqlılarından biri Tietgen yataqxanasıdır, Danimarkada, Kopenhagen'da. This building opened in 2006 and is famous for its unique round design. Bu bina deyir 2006-cı ildə açılıbdır və deyir məşhurdur. Nə ilə? Unique round design. Bənzərsiz, unikal, yumru, dairəvi formasıyla. From above, yuxarıdan, üst hissədən, it looks like a perfect circle. Dairəyə bənzəyir. Inspired by traditional Chinese communal houses called Tulou. Deyir, yuxarıdan mükəmməl bir circle dairəyə bənzəyir və bu da nədən ilhamlanılaraq düzəlibdir? Ənənəvi Çin icma evləri, yəni kollektiv yaşayış evləri, Tulou adlanan bu evlərdən təsirlənərək, ilhamlanılaraq yaradılıbdır. Its round form symbolizes equality, vacib yerdir, and unity və onun deyir yumru forması nəyi simvolizə edir? Bərabərliyi və birliyi simvolizə edir. It is designed to connect students with each other and nature. Deyir ki, bu dizayn edilib, bu bina bu formada tələbələri bir-birləri ilə və təbiətlə əlaqələndirmək üçün. The modern architecture, müasir arxitekturası, yəni memarlığı, natural light, təbii işığı, and eco-friendly materials, təbiət üçün ekoloji zərərsiz olan materiallar, make the building, binanı yalnızca not only beautiful, gözəl, nəinki gözəl, həm də sustainable, dözümlü, dayanıqlı etmişdir. Gözəl və beautiful and sustainable. Altından xətt çəkdik, lazım ola bilər. The center of the building, center mərkəzi, binanın mərkəzi, large open courtyard, açıq deyil bir həyətdir, bağçadır, which is used for sports, concerts and community events. Və deyir, bu da nədən istifadə olunur? İdmandır, konsertlərdir, icma tədbirləridir. It is the heart of the dormitory, deyir bu. Yəni bu bağ onun ürəyidir, mərkəzidir və a place where people can relax in the fresh air. Və deyir, burada da insanların, baxın burada way hissəsi yenə də an yan kimi tərcümə olunacaqdır. Təyin edibdir place sözünü. İnsanlar deyir, açıq havada dincələ bildikləri bir yerdir. The dormitory has space for about 200 students. Yataqxanada space yer deməkdir, boş yer. Yataqxanada 400 təxminən, baxın about-dan sonra rəqəm gəlibsə, təxminən deməkdir, deyir, təxminən tələbələr 400 tələbə üçün yer var. Each student, hər bir tələbə private room, özünün şəxsi otağı var. Otaqda nə ilə təmin olunubdur? A bathroom, vanna otağı, internet and often a small balcony. Deməli, hər bir tələbənin nəyi var? Private room, private, özəl, özünə məxsus, şəxsi bir otağı var. Bu yataqxanada və otağın içərisində bathroom var, internet və bəzən tez-tez də deyir, balaca bir balkonda olur. However, ancaq students also share, tələbələr deyir, həmçinin bölüşürlər. Baxın, burada share, bu ortaqdır, bölüşürlər.
Kitchen mətbəxi, laundry rooms, camaşırxanaları, yəni paltarların yuyulduğu yerdir, and lounge istirahət otaqları. This makes daily life social and friendly. Bu deyir gündəlik həyatı sosial və friendly, səmimi edir, mehriban edir. Hitkin has won international awards. Beynəlxalq dil mükafatlar qazanıbdır. Often described as one of the most beautiful dormitories in the world. Və deyir tez-tezdən dünyada ən gözəl yataqxanalardan biri kimi. For students təsvir olunur, yəni belə təsvir olunur və o da International Awards beynəlxalq mükafatlar qazanır. For students, şagird tələbələr üçün living, there is more than just having a room. Burada yaşamaq deyil, sadəcə bir otağa sahib olmaqdan ibarət deyil. Yəni bundan more than daha çoxudur. It is about sharing. Bu nədir? Nə deməkdir? About experiences, learning from others, təcrübədir, bir-birindən öyrənməkdir, and international community, beynəlxalq icmadan zövq almaq. Mətnimiz budur. Deməli, bir dənə binadan danışır. Bu Chitkin yataqxanasıdır. Danimarkada, Kopenhagендədir. Yumru formadadır. Formasının mənası odur ki, o bərabərliyi və birliyi təmsil edir və tələbələri bir-birləri ilə təbiətlə bağlayır. Ekoloji baxımdan, baxın onun arxitekturası yaxşıdır, təbii müasirdir, yəni memarlığı, təbii işıq gəlir, işığı var, eco-friendly, ekoloji zərərsizdir, yəni təbiət üçün zərərsizdir. Nəinki gözəl, həm də dayanıqlıdır. Mərkəzində həyət var, dincəlirlər, idman, eventlər, tədbirlər üçün istifadə olunur. Hər bir tələbənin öz otağı var, otağın içində vanna otağı var, interneti və bir balkonu. Ancaq bölüşürlər nəyi? Kitchen, mətbəxi bölüşürlər, camaşırxananı bölüşürlər və istirahət otaqlarını, yəni bunu ortaqlı istifadə edirlər. Beynəlxalq mükafatlar qazanıblar və deyir bu, it is about sharing experiences, təcrübələr bölüşməkdir. Burada qalmaq, bir-birindən, başqalarından nəsə öyrənməkdir və beynəlxalq icmadan, cəmiyyətdən zövq almaqdır. İndi 22-də deyir ki, yenə də ənənəvi olaraq birinci sual mətnlər haqqındadır. Danimarkada yataqxanalar, baxın, yataqxanalarda həyat, Danimarkanın yataqxanalarında həyat. Bizə bir dənə yataqxanadan danışdı, Chitkin yataqxanasından Chitkin dormitory. Bir yataqxanadan danışdı. Burada yataqxanalar deyib, A variantı səhvdir. In the world, the most beautiful. Dünyada deyir, ən gözəl yataqxana. Görək, ən gözəldirmi? Başqası yoxdur. Yəni, baxın, one of deyil. One of the most beautiful dormitories. Ən gözəl yataqxanalardan biridir. Ən gözəli deyil. Yəni, başqaları da var. Bu da gözəllərdən biridir. B variantı da getdi. C variantında an interesting building in Copenhagen. Kopenhagendə maraqlı bir bina. Bunu saxladım. The eco-friendly buildings in the world. Ekoloji zərərsiz binalar. Baxın, binalardan danışmadı. Bir dənə binadan danışdı. E-də də deyir, Avropada ənənəvi Çin evləri əlaqəsi yox. Cavabımız olacaqdır C variantı. An interesting building in Copenhagen. 23-də what is the meaning of the circular design of dormitory? Bunun deyir, dairəvi formada olmasının, yataqxanadan dairəvi formada olmasının mənası nədir? Mənası nə idi? Baxaq görək. Round, yumru olması, symbolizes equality and unity və deyir, bu dizayn olunubdur. Dizayn olması. Baxın, görün, dizayn. Baxın, dizayn məsələsi var. Design to connect students, each other, nature. Bir-birlərindən təbiətlə. A-da deyir ki, circular structure of the dormitory makes the plate visible from above. Yuxarıdan deyir, görünür edir. Mənası bu demək deyil. B variantında deyir, günəş şüalarını bərabər şəkildə alır. Əks etdirir, daha doğrusu. C-də deyir ki, mərkəzi hissə more accessible for students. D variantında shows the modern architecture. Danimarkanın deyir, müasir memarlığını göstərir. It shows that, bu göstərir ki, students are linked to each other and the environment. Tələbələr deyir, bir-birləri ilə və ətraf mühitlə. Olmasın nature, olsun environment. İkisi də eyni şey, eyni mənaya gələcəkdir, yaxın mənalıdır. Yəni, təbiətdir, ətraf mühitdir, eyni. Bir-birləri ilə əlaqələndirir, orada connect veribdir, burada link veribdir. Bəli.
tamamilə doğru olacaqdır. 24-də Titkin dormitory provide every student. Gəldik every student məsələsinə. Baxın, altından xətt çəkdiyimiz hissələr bir-bir qarşımıza çıxır. Hər bir tələbə nə ilə təmin olunubdur? Hər bir tələbə məsələsi. Private room-u var. Private room, private kitchen deyildi. Private room idi. Üçlərim getdi. C getdi, E getdi. İnternet var. 4'üm var. 100% 4'üm var. A variantı getdi. Hər iki variantda 5 var. Hamı ümumi laundry, bəli, bölüşürdülər. Demək ümumidir. İnterneti də var. Tik qoyduq. Laundry də var. Tik qoyduq. Qaldıq 1 ilə 2-nin arasında. 1'ə də baxaq. Shared bathroom bölüşülür. Yəni ortaqlı vanna otağı. Xeyr, otağında var. Baxın, with deyibdir. Vanna otağı olan, vanna otaqlı bir şəxsi otaq. Vanna otağını bölüşmürdülər. Birim getdi, zaten variantında. Gəldim 2-yə. Sacred room, ayrı otaq. Bəli, private room, sacred room, ayrı otağı var. Bəli, tamamilə doğrudur. 2, 4, 5. Hər bir tələbənin otağı ayrıdır. Otağın içində vanna otağı var. Bəzən balkon olur və ya internetdə var. Ancaq ortaqdır mətbəxləri, camaşırxanası, istirahət otağı. Gəldik indi 25-ə. True false-lara baxacağıq. Eco-friendly materials make the building easy to damage. Ekoloji baxımdan deyir, zərərsiz materiallar onu zərər vurmaq üçün deyir, daha asan edir, asanlaşdırır. Deyir, sustainable demişdi. Baxın orada dayanıqlı, dözümlü, sustainable materiallar sustainable edir. Onu nə edir? Həm də dayanıqlı edir. Deməli, 1'ə B olacaq. False. 2'də Titkin dormitory has received international awards. Beynəlxalq mükafatlar qazandı. Bəli, A variantı. Yəni. Students a chance, imkanları var, while living there. Baxın, aklınızı cümlədədir. Learn, orada cümləni işlərin from others, yəni bir-birlərindən öyrənin. Orada yaşarkən öyrənin. Dormitory famous for its beautiful round shape. Forması ilə də məşhurdur. Baxaq, görək, məşhur sözü elə var idi orada. It's famous for its unique round design. Yumru forması ilə, circular forması ilə məşhurdur. Bəli. Kadar.